Çox istəyirdim Almaniya-Azərbaycan birgə proqramına qoşulum. Rəna Qəfərova, Bakı şəhəri, sahibkar. Şirkətimiz müxtəlif işlər görür. Şüşə emalı, kənd təsərrüfatı, geniş təcrübəyə də ehtiyac vardır. Bir gün eşitdim ki, KOBİA Almaniya-Azərbaycan proqramı çərçivəsində Almaniyada aqrar sahədə də treninqlər təşkil eləyir. Müraciət elədim, seçildim. 26 gün Almaniyada oldum. Burada məhz kənd təsərrüfatında Alman idarə etməsini öyrəndik. Fermalara getdik, orqanik becərmə, işə yanaşma maraqlı gəldi. KOBİA sayəsində çox şey öyrəndim. Akstafada şirkətimizin 4 hektarlıq istixanası var. Təcrübəmi burada işlədirəm. Xarici bazarda çoxdan satışımız var, amma gələcəkdə bəlkə də elə orqanik məhsulumuzu da Avropaya çıxara bilərik.